Salam hörmətli və dəyərli El Tamaş kanalımızın izləyiciləri, bu gün sizə təqdim edəcəyimiz baxın bu gözəl 6 qarajlı həyət evimiz Masazırda məscidin yaxınlığında sakit küçədə yerləşir. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğumuz hissə evin qarajda 2 maşın yerləşə bilir. Burada yerləşir əlavə otağı. Yəni 6 qarajlı, 3+1 otaqlıdır. Kominin xətti burada quraşdırılıb. Burada gördüyünüz kimi istipoldur. Qalxaq əsas mərtəbəyə. Qaz, su, işıq daimidir. Sənəd bələdiyyə sənədidir. Daxil olduq deməli evin içərisinə. Burada yerləşir mətbəxi. Dostlar, istəsəniz siz buranı bağlaya da bilərsiniz. Sadəcə genişlik məqsədi ilə ev sahibi bu formada belə bir dizayn fikirləşib. Damına qalxmaq üçün baxın, yeri buradandır. Burada yerləşir sanitar qovşağı. Bir daha təkrar edirəm, Masazırda sakit küçələrin birində içdə yaxın ərazidə yerləşir. Qaz, su, işıq daimidir. Qiyməti isə 60 min manatdır. Real alıcıya cüzi endirimimiz də olacaq. Nəqd və kredit şəklində verilir. Nəqd alıcıya endirimimiz olacaq. Kredit şəklində maraqlananlar videodakı nömrə ilə əlaqə saxlaya bilər. Burada isə yerləşir 3-cü otağımız. Dostlar, evdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər butonunu açıq saxlayıb, bu və ya digər mənzillər və evlər haqqında məlumat ala bilərsiniz. Videonu bəyənib öz fikrinizi rəy bölməsində yazmağı unutmayın. Sağ olun, gələn görüşlərədək.